istəyir. Özdə hər şey hazırdır, yəni ki, kombisini qoyarsan. Kombisini, yəni qaz olanda kombini qoşursuz tutarlı qeydiniz. Amma demək, indi bu sadılardan mərkəzləşdirilmiş akademiyada da, mən təbii köçməmişdən qalaq olaraq, vəzət olaraq, oxucam, iş görmək, hər şey deyir, o adam qoşulur. Qazı qoşulur mu? Yox, deyil, birinin evə baxan kimi gözəlidir.